Bugün yanvarın 31-də Müsəlman Şərqində ilk respublikanın qurucularından biri olan Məhəmməd Əmin Rəsulzadənin 135-ci doğum günüdür. Bugünlə əlaqədar siyasi xadimlər və ictimaiyyət nümayəndələri Rəsulzadənin Novxanıdakı heykəlini ziyarət ediblər. Biz yenə də bu meydana toplandıq. Bugün Məhəmməd Əmin Rəsulzadənin 135 yaşı tamam olur. Amma açığı biz yenə də tam ürək dolusu, sevinclə buraya gələ bilmədik. Çünki bugün yenə də Rəsulzadə dəyərləri tapdanır. Əgər 100 il bundan əvvəl Rəsulzadə bir kələ yüksələn bayraq bir daha inməz deyirdisə, indi bir kələ yüksələn korrupsiya, rüşvət, yaltaqlıq bir daha inməz deyirlər. Əgər Rəsulzadə insanlara hürriyyət, millətlərə istiqlal deyirdisə, indi insanlara səfalət, millətə köləlik deyirlər. Əgər Rəsulzadə 100 il bundan əvvəl sən bizim, sən bizim, sən durduqca vətəndə can, yaşa, yaşa, çox yaşa, ey insanlar deyirdisə, indi yaşa, yaşa, çox yaşa, ey neft milyardları, yaşa, yaşa, ey yaşa, ey korrupsiya deyirlər və sən yaşamasan da olan Azərbaycan deyirlər. Amma bizim arxamızda elə bir güclü divar var ki, bu divarı sökmək mümkün deyil. Dostlar, biz elə bir dəyərə sökənmişik ki, elə bir divara sökənmişik ki, onun qeydiyyatsız divar deyib sökə bilməzlər. Elə bir evin sakini ki, o mülkiyyəti əlimizdən ala bilməzlər. Bizə 100 il bundan əvvəl Rəsulzadə elə bir mənəvi mülkiyyət verib ki, onu heç kim sökə bilməz, heç kim dağıda bilməz, heç kim bizim əlimizdən ala bilməz. Bizim də üzərimizə böyük məsuliyyət var ki, həmin o bizə ötürülmüş əmanəti bugün burada qoruyaq və gələcək nəsillərə ötürək və inşallah bunu da edəcəyik. Mənim də çıxışın sözü Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimliyə verirəm. Əziz Rəsulzadə sevərlər, əziz Azərbaycan sevərlər, hamınızı xoş gördük. Azərbaycanın gerçək milli lideri, Azərbaycan dövlətinin qurucusu, böyük Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü bizlər üçün bayramdır. Bugün münasibəti ilə hamınızı təbrik edirəm. Azərbaycan ayrı-ayrılıqda 9 xanlıq olaraq işğal olunub Çar Rusiyasına birləşdirilmişdi. Və bir müddətdən sonra böyük Rəsulzadə, onun əqidədaşları, vurucu babalarımız həmin bu dağınıq coğrafiyadan bir Azərbaycan adlı məmləkət yaratdılar. Əgər biz Çar Rusiyası tərəfindən 9 fərqli xanlıq olaraq işğal edilmişdiksə, Çar Rusiyasının xarabalıqlarının altından Azərbaycan adlı bu gözəl məmləkət doğuldu və onun üçün biz qurucu babalarımızın hamısına minnətdarıq. Allah onlara rəhmət eləsin. Böyük Rəsulzadə Milli Davamız adlı məqaləsində təvazökarcasına xüsusi qeyd edirdi ki, bizim Azərbaycan davasında ayrı-ayrı şəxslərin xidmətlərini xüsusi qabartmaq lazım deyil. Bu millətin var olmaq uğrunda, diri olmaq uğrunda, dövlət olmaq uğrunda mücadiləsi idi və hər kəs bacardığını eləyirdi. O təvazökar insan belə deyirdi. Gerçəklik isə bundan ibarətdir ki, Azərbaycan ideyasının əvvəlcə muxtariyyət şəklində, sonra istiqlal şəklində azərbaycanlılar tərəfindən hamılıqla qəbul edilməsi, Azərbaycanın bir dövlət olaraq oluşması, yaranması ilk növbədə Rəsulzadənin və bizim qurucu babalarımızın həddindən artıq böyük fəaliyyətinin nəticəsi idi. O zaman təhsilin məhdud olduğu, Çar Rusiyasının zülmünün bütün imperiya arasında yayıldığı ərazidə qurucu babalarımız bütün Çar Rusiyası ərazisində, Volqa boyda, Orta Asiyada, İranda, Türkiyədə, bütövlükdə bu coğrafiyada
Azərbaycan davası aparırdılar və o Azərbaycan davası bir gün Azərbaycan istiqlalı ilə nəticələndi və böyük Rəsulzadənin dediyi kimi o üç rəngli bayrağımız bir dəfə qalxdı və bir daha heç vaxt enməyəcəkdir. Rəsulzadəyə niyəyə görə həyatı boyu hər zaman böyük xalq məhəbbəti və eyni zamanda birilərinin də qısqanclığı və nifrəti müşahidə olunub. Çünki bu insan öz varlığı ilə böyük bir nümunə yaradırdı. İntellektuallığın nümunəsi, hər tərəfli fəaliyyətin nümunəsi, gənc yaşlarından Azərbaycan davasına başlamağın nümunəsi. Böyük Rəsulzadə ilk Gənclər Dərnəyini, İnqilabçı Azərbaycanlı Gənclər Dərnəyini yaradanda 19 yaşı vardı. İlk məqaləsini yazanda 19 yaşı vardı. Və bu başlanmış mücadilə, 19 yaşdan başlayan bu mücadilə tam 53 il. Böyük liderimiz son nəfəsində də 3 dəfə Azərbaycan deyənə qədər bir anda onu tərk eləmədi. Ona görə də Rəsulzadə bütün Azərbaycanlılar üçün əqidəyə sədaqətin, yorulmazlığın, nikbinliyin, mübarizəni ən ağır şərtlər altında davam etmənin nümunəsini yaradıb Allah ona rəhmət eləsin. Rəsulzadə fədakarlığın örnəyini yaradıb, bugün bizlər də müəyyən məhrumiyyətlər yaşayırıq. Amma açıq etiraf eləmək lazımdır ki, böyük Rəsulzadənin yaşadığı məhrumiyyətlərin yanında bizlərin haqqı yoxdur məhrumiyyətdən danışmağa. Bunu çox aydın şəkildə başa düşmək lazımdır ki, o böyük insan bütün doğmalarını, bütün ailəsini bu yolda qurban verdi. Bütün ailəsini qurban verdi ki, Azərbaycan var olsun, Azərbaycan davası davamlı olsun. Böyük Rəsulzadə təkcə fədakarlığın yox, həm də cəsarətin simvolunu verdi bizlərə. Bilirsiniz ki, hal-hazırda Azərbaycan Tarixi Muzeyində saxlanan bizim milli bayrağımız bu böyük öndərin həbsdə olan zaman bədəninə sarıyaraq düşmənlərə təhvil vermədiyi milli bayrağdır. O cəsarətin sahibidir Məhəmməd Əmin Rəsulzadə. İsmayıllıdan, Bolşeviklərdən gizlənən zaman olduqca mühüm bir əsəri əsrimizin Siyavuşunu yazdı. Ətrafda onu axtarırdılar Bolşeviklər. Əgər tapsaydılar, onu məhv eləyəcəkdilər. Amma bu insan necə bir təmkinlə, uzaq görənliklə strateji bir əsər yaradırdı. Böyük Məhəmməd Əmin Rəsulzadə təpədən dırnağa bir nümunədir. Gəncliyindən yaşlı vaxtlarına qədər bir nümunədir. Azərbaycanı sevməyin nümunəsidir. Azərbaycan üçün yaşayıb, Azərbaycan üçün ölməyin nümunəsidir. Azərbaycana hər zaman bu xalqın böyüklüyünü xatırladan nümunədir. Rəsulzadə yalnız və yalnız şərəfli keçmiş deyil, yalnız və yalnız bizim dövlətimizin əsas qurucularından biri deyil, Azərbaycan ideyasının müəllifi deyil, həm də bizim gələcəyimizə işıq tutan daimi yaşar bir liderdir. O bizləri bugün də yenidən cümhuriyyət ideyalarını dirçəltməyə çağırır. Onun varlığı, əsərləri, keçdiyi həyat yolu bizləri təslim olmamağa, inamımızı itirməməyə, mübarizə əzmimizi hər gün artırmağa və Azərbaycan xalqını üçüncü dəfə cümhuriyyətə qovuşdurmağa səsləyir. Bu gündə Rəsulzadə sevərlər Rəsulzadədən ilham alır. Onun göstərdiyi dürüst, millətə xidmət yolu ilə davam edirik biz. Rəsulzadənin varlığı siyasəti çirkin peşə adlandıranların hamısının ağzının üstündən vurulmuş bir şapalaqdır. Rəsulzadə
Nəsib bəy, Əli Mərdan bəy Topçubaşov və o nəsildən olan bu fədakar insanlar göstərdilər ki, onlar necə ləyaqətlə bu millətə xidmət eləyiblər və gerçəkdən də millətin övladları bu millətə ləyaqətlə xidmət eləyə bilərlər. Bundan sonra da belə olacaq. Azərbaycan xalqının ləyaqətli övladları bu millətə xidmət eləməkdən usanmayacaqlar. Bu yol yarımçıq qalmayacaq. Bu yol qələbiyə doğru gedir. Bu yolda Azərbaycan xalqını kimsə durdura bilməyəcək və bizlər 3-cü cümhuriyyətimizi qurana qədər də elə ondan sonra da hər zaman səsimizi böyük Məhəmməd Əmin Rəsulzadənin səsinə qatıb birlikdə deyəcəyik. Sən bizimsən, bizimsən, durduqda qədər nəhan, yaşa, yaşa. Rəsulzadənin baralyefi ilə bağlı məsələ müzakirə mövzusudur. Ümumiyyətlə, onun heç yerdə heykəlinin olmamağı və s. Əslində, Rəsulzadənin güya bu abidəsini də götürsələr nə dəyişəcək? Bütün kitablardan, hər yerdən, şəkillərin yığışdan nə dəyişəcək? Eləsinə qalsa, bu ölkədə ədalətin, azadlığın, demokratiyanın da heykəli yoxdur. Amma biz onlar uğrunda mübarizə aparırıq. Bizim sevdiyimiz atamızın, anamızın, övladlarımızın da heykəli yoxdur. Kitablarda ön səhifədə şəkilləri yoxdur. Biz onları sevmirik. Ona görə də Rəsulzadə artıq maddilikdən çıxıb, Rəsulzadə mənəvi dəyərə çevrilir. Ona qarşı mübarizə apardıqca məğlub olursan. Onu sıradan çıxartmağa çalışdıqca o daha böyüyür. Ona görə mən Rəsulzadəyə qarşı savaşanları, cümhuriyyət dəyərlərinə qarşı savaşanları bu məğlubiyyət münasibəti ilə təbrik edirəm. Çox gözəl məğlub. Mən indi çıxışın sözü Milli Şuranın sədri, dəyərli ziyalımız Cəmil Həsənliyə verir. Təşəkkür edirəm. Günləri millətimizin taleyində və tarixində mühüm rol oynamış böyük liderin, istiqlal mücahidinin, Azərbaycan müstəqilliyinin banisi Məhəmməd Əmin Rəsulzadənin 135-ci doğum günüdür. Bu mübarək gün münasibəti ilə bütün millətimizi təbrik edirəm. Gedəcəyimiz bir yol var. Xalqımızın, millətimizin bir hədəfləri və hədəfi var. Onu da Rəsulzadə göstərib. 100 il bundan öncə, hətta 100 ildən də öncə Rəsulzadənin keçdiyi həyat yolu millətə xidmət yoludur. 20-ci əsrin əvvəllərində biz onu Bakı mətbuatının içərisində görürük. İran mətbuatının içərisində görürük. Türk ocaqlarının içərisində görürük. Səttərxan Sərdar Millinin yanında onun böyük hərəkatından Bakı qəzetləri üçün məlumatlar, reportajlar hazırlayan bir qələm əhli kimi görürük. Az sonra İranda müasir mətbuatın bir növrəsini qoydu Rəsulzadə. Türk ocaqlarında böyük məktəb keçdi və Bakıya döndü. Nə yazdı? Milli dirilik fəlsəfəsini yazdı. Milli dirilik silsiləsini yazdı. Müstəqillik ideyasını hədəf olaraq millətimizə göstərdi. Və Azərbaycan müstəqilliyinin ideoloji baxımdan əsasını qoydu. Dünya müharibəsi dövründə Açıq Söz qəzetində çox açıq danışıb millətə bir sıra mətləbləri qandırdı. Başlanan hərfdə dünyanın siyasi xəritəsi dəyişəcəkdir, dedim. Atılan topların səsi millətləri ayıltmışdır, dedim. Və öz millətin ayıqlığa çağırdı. Öz millətin istiqlala çağırdı. 1918-ci ilin 28 mayında o mübarək gün baş verdi. Azərbaycan istiqlalına qovuşdu. Yaşasın Azərbaycan istiqlalı. Yaşasın Azərbaycanı bu istiqlala qovuşduranlar.
olaraq tez-tez təkrar edirik. Rəsulzadənin qurduğu cümhuriyyət, ucaqdığı üç rəngli ay ulduzlu bayraq, bütün müsəlman 8-ci ilin dekabrında açılmış parlament ilk cümhuriyyət parlamenti idi. Şübhəsiz ki, bundan qürur duyuruq. Amma Rəsulzadə və onun silahdaşlarının qurduğu bir sistem yalnız şərqi üçün deyildi. Mən indi tarixdən sizə bir örnək verim. 1919-cu ildə Britaniya Ali Komissarı Cənubi Qafqazda işə başlayanda Bakıda oldu. Rəsulzadə ilə digər cümhuriyyət liderləri ilə görüşdü. Azərbaycanda qurulmuş əsl cümhuriyyət dəyərləri barədə Londona yazdığı şifirli telegramlarda deyirdi ki, burada elə bir cümhuriyyət bərqərar edilmişdir ki, dünya müharibəsindən sonra Avropada yeni yaranmış devlətlər üçün bu bir model ola bilər. Ona görə də bizim cümhuriyyətimiz yalnız şərq nümunəsi deyildi. Eyni zamanda qərb nümunəsi idi. Bu nümunəni xalqımıza və bütün dünyaya bəxş edənlərə eşq olsun. Eşq olsun.